Salam çox dəyərli izləyicilərim. Bu gün mən sizə 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşən 2 otağlı təmirli mənzil təqdim edəcəyəm. Mənzilimiz genişdir. 84 kvadratmetrdir. Girişdən sağa dönək belə bir salonzeri var. Belə bir salonu yer. Maydandır. Gözəl bir salonu yeri var. Sonra keçirik. Bax belə bir mətbəxi var. Belə bir mətbəxi var. Mətbəx mebeli lazımdır məbel yoxdur. Mətbəxlə. Döşəməsi sıxılmış bu, yəni sıxılmış döşəmə taxtadır. Belə bir geniş hardasa 32 kvadrat otağa var. Belə bir otağı var. tərəfdən pəncərəsindən baxanda belə bir yola baxıb ikinci pəncərəsindən həm də zəhm yolu axır hər görünüşü var. Hətta bura kvadrat 32 kvadratdır deyənə sahəsi. Bu evi iki yerə də bölmək olar, yəni uşaq yataq otağı da düzəltmək olar. Hər otağa bir pəncərə düşəcək belə bir şey. Bu tərəfdə belə bir eyvanı var istili sistemə kombi deyib 2 minút qatdı. Tərəflərə belə bir baxış, nəzərə belə bir şey keçirik evin ikinci otağına. Evin ikinci otağına keçirik belə bir ikinci otağı var, hardasa 16 kvadrat. 7 belənci ikinci otağıdır. Bu otaqdan da yenə də heyvanna çıxış var. Yəni eyni heyvanda o birson otaqdan da o birson otaqdan da çıxış var heyvana. Belə bir əşəng gözəl təmirli evdir. Sadəcə olaraq bəzi şeyləri qoşulmalıdır. Məsələn, mətbəx mebeli. Mətbəx mebeli olundandan sonra çox superdir. Qiymət bu evin reallıqda qiyməti 115-120 min idi. Qiymət endirilib 95 min manatdır qiyməti çox sərfəli qiymətdir. Hörmətli izləyicilər, bizi izlədiyiniz üçün təşəkkür edirik. Bəyənib like qoymağı unutmayın. Uğurlar.